Camca da gelir. Salavat ver Muhammed'e, Ali Muhammed. Müminler kalkma ya ben, peygamber evladım. Teşrif buyurun. Hoş geldin, sefa götür. Gel hocam, ben gelip nümrem kabağımı. Bağışla. Abi de boşadım. Ava teşrif getirdi meclisinize. İslam'ın aziz rehberi Hazreti Ayetullah Hamine'ye anın. Ava Mahmud Ahmet Nizam uzanızı da anın. Özlerinin, ailelerinin selamatını selamat. Aziz konağımız hem Roza Hanı ile Ağay Erşad ile gelip Ağay Ocağımıza bir tane bu aziz günde onun kaynatesi rahmete gelip ona bir tane başsağlık verir. Onun paş ruhuna, üstadlarının ruhuna, dünyadan hış akrabasından gedenlerin ruhuna rahimallah meni adel Fatiha aziz. Allahümme salli ala Muhammedin ve ala Muhammedin. Bismillahirrahmanirrahim. Errahmanirrahim. İyyâke na'budu ve iyyâke nestaîn. Sıratal lezîne en'amte aleyhim. Gayril mağdûbi aleyhim ve lad-dâlin. Bismillahirrahmanirrahim. Kul huvallahu ahad. Ağayacağımıza da Allah rahmet eylesin. Allah sabır versin. Allah bu bayramımızı da mübarek eylesin inşallah. Ya Allah. Yubandır mülkiyir. Veli-i Fakih'in nümayendisi Üçler İslam ve Müslüm'ün ozağınızı da araya söz verdi. Buyursun abi. Buyurun. Buyur. Salavat ver Muhammed ağa. Yok bu şey. بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على رسول الله الأمين وعلى آله الطاهرين ولعنة الله على أعدائهم أجمعين ساكت ساكت بجن İslam dünyasında mübarek ve alamettar bir gündü. Bugün iki cihetten şerafetli bir gündü. Birinci cəhət budur ki, Şaban ayının 15-ci günüdür. Şaban ayı zaten fəzilətlidir. Xüsusilə Şəbanın 15-ci günü və 14-dən 15-ə keçən gecə
hadislerde var buyurur. Allah'ın rahmet kapları bile bir gece ve gündüzde açıktı. Allah öz zat-ı alisine and içir. Bele gecede ve bele günüzde benim dergahımda dileyen insanların hiçbirisini eli boş kaytarmayacağım. Ve bu hadiste daha aydın beyan edir. İslam peygamberi deyir, ben Şaban ayının 15. gecesi evde yatmıştım. Gördüm ki Cebrail nuzul eledi, geldi benim yanıma. Dedi ki, ya Muhammed, böyle bir gecede ne için sen yatıpsan? Deyir, ben sual verdim ki bu gece nece bir gecedi? Cebrail elimden yapıştı, beni apardı Bəqi qəbirsanlığına tərəf ve orada mənə dedi, kaldır başını, bax göğə. Deyir, mən baxdım, Allah'ın açılmış rəhmət, məğfirət, bərəkət qapılarını gördüm. Və mənə xitab elədilər, Peyğəmbər, bu gecə Allah iradə eləyib, bütün heyvanların bədəninin tüklərinin sayı qədər yer üzündə günahkarları bağışlayacaq. Peyğəmbər, həm sən özün bu gecəni ibadətlə məşğul ol və həm də ümmətə tapşır, onlar da Şaban ayının 15. gecəsi və günüzün əzizləsinlər, mübarək saysınlar, o gecənin, o günüzün ibadətləri, duaları, ziyarətləri onlarla məşğul olsunlar. Mən bir hədisdə gördüm, deyir, kim istəyir 124 min peyğəmbər onunla əl versin və görüşsün, kim belə bir şərafəti tələb edir, istəyir, o insan bu gün İmam-ı Hüseyin aleyhisselami ziyaret eləsin. Çünkü Şaban ayının 15. gecesi ve 15. günü İmam-ı Hüseyin aleyhisselamın ziyareti müstehab idi ve bu ziyaret insanlar için şerefdi. İkinci cəhət
ki bu günə şərafət verib və bu günün şərafətin tamamlayıb bizim 12-ci imamımızın dünyaya gəlməsidir. O belə bir gündə sübh namazının vaxtında Allah onu dünyaya gətirdi, onu xəlq elədi, onu izzətlə dünyaya gətirdi və izzətlə saxlayıb və onun əli ilə möminlərin izzətin tamam eləyəcək, kafirləri zillətə salacaq və möminləri izzətə çatdıracaq. Təşkil! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! La ilahe illallah! Necə ki, bir zaman iradə elədi, İbrahim peyğəmbəri dünyaya gətirdi, gizlin surətdə, Nemrud xanımları ağalardan ayırdı ki, bu uşaq dünyaya gəlməsin. Amma o istəyən yox, Allah istəyən oldu. İbrahim gəldi, böyüdü və o iki Allah onu istirdi, İbrahimin əli ilə həyata keçdi. Necə ki, Musa peyğəmbəri Allah dünyaya gətirdi, Firavun xanımları ağalardan ayırdı, bu uşaq dünyaya gəlməsin. 70 min uşaq öldürdü ki, bu uşaq dünyaya gəlməsin. Amma o istəyən yox, Allah istəyən oldu. Musa dünyaya gəldi, nə Firavunun öz evində böyüdü və o iki Allah istəyirdi, Musanın əli ilə onu həyata keçirtdi. Və üçüncü şəxsiyyət İslam dünyasında gizlin surətdə dünyaya gəldi, İmam zamanımızdı və Allah bunu dünyaya gətirib və əl-anda saxlayıb və bu il 1173-cü ilin o həzrətin biz belə bir məclisdə iştirak edirik və onu bayram tuturuq və onun qədəmlərini əzizləyirik və inşallah hər zaman ki Allah iradə elədi, onu gətirib zuhurə çatdıracaq və onun əli ilə o işi ki İbrahimin əli ilə gördü, o işi ki Musanın əli ilə gördü, o işi ki İslam peyğəmbərinin əli ilə gördü, onların hamısından mükəmməl bunun əli ilə görəcək. Çün İslam peyğəmbəri bizə buyurur, لَوْ لَمْ يَبْقَى مِنَ الدُّنْيَا إِلَّا يَوْمٌ Əgər dünyadan bir gündə qalsa, لَتَوَّلَ اللّٰهُ ذَٰلِكَ الْيَوْمِ Allah o günü o qədr uzadacaq, ta in ki mənim əhl-i beytimdən Məhdi adında bir nəfər insan qiyam eləyəcək, xaric olacaq, zahir olacaq və onun əli ilə Allah yer üzün ədalət ilə dolduracaq. Necə ki zülm ilə dolmuşdu, eləcə də ədalət ilə dolduracaq. Təşbih! Peyğəmbərimizin vəsiyyətidir, kəlamıdır və biz Peyğəmbərimizdən bu sözü eşitmişik və Peyğəmbər
امیر المؤمنین علی علیه السلام بیردی این علیین وسیگی علی منیم وسی و جانشینیم دی. اوندان سورا بیردو کی مهدی علینین نسلینن دنیا گلیجک. Dünyadan gedende de peygamber kızı Fatimiye buyurdu, kızım ağlama, narahat olma, Mehdi senin neslinden dünyaya gelecek. İmam Hüseyin aleyhisselamın hadisinde de biz okuyoruz, Hazret buyurdu, lena isna aşere mehdiyen, 12 imamın 12'si de bizdendi. Evveluhum emirul mu'minin, onların evveli Ali aleyhisselamdi ve ahiruhum ve tasi' menin 9. nevem, onların ahırıdi, onun adı Mehdi ve onun Ali ile Allah yeryüzün adalet ile dolduracak. Ve Peygamber buyurdu, her kim Mehdi'ni gözlese, her kim bu imamın intizarını çeke ve bunu gözleyenlerden olsa, elə bil Öhüddə benim yanımda şehit olub, elə bil Bedri'də benim yanımda şehit olub. Bu Peygamberimizin mübarek hadisidir. Yani intizarul fərəc əfzəlul ibadə. En yaxşı ibadet budur ki insan gözləsin, Mehdi zuhur eləsin. Amma ağa buyurur ki, onu gözləyənlərin şərti var. Belə deyir ki, hər kəsə baxasan, deyəsən bu onu gözləyir. Belə deyir ki, kim o günü, məsələn, şirini yedi ya şirini payladı, onu gözləyənlərdən hesab eləyəsən. Yox, çox dəqiqdir. Buyurur, siz bilin ki, onu gözləyənlərin şərti budur ki, o insan müttəqi olar, təqvali olar. Yəni ki, Allahın vacibin vacib bilər, haramın haram bilər. Buyurur, əgər bir insan Allahın vaciblərini necə lazımdı yerinə getirir, necə ki bir insan Allah'ın haramlarından lazımlı qədər çəkilir, çəkinir və onlardan uzaqlaşır, buna təqvalı deyənlər. Bu bir şərtidir, ikincisi də gözəl əxlağa malik ola, hüsn-i xulqə malik ola, yaxşı əxlaqla imam zamanını dua eləyə, imam zamanını o dualar ki onun barəsində gəlib, onlardan oxuya, fərəc duası oxuya, həzrətə öz əməllərindən hədiyyə verə, hərdən bir iki rəkət namaz qıla, bağışlaya imam-ı zaman ağıya. Hərdən həccə gedəndə orada bir təvaf eləyə, bağışlaya imam-ı zaman ağıya. Hərdən öz pulundan bir məbləğ ayıra, o həzrətin səlamətliyinə sədəqə verə, həzrətlə əlaqə yarada, ona sələvat deyə, ona zikr deyə, ona dua eləyə. Əgər insan beləndi yaşadı və o həzrəti axtardı, o həzrət gələndə də bunu öz əskərlərindən qərar verər. İnsan bir cür yaşaya ki, ağaz zuhur eləsə, bunu qəbul eləyə. Nəinki baxa deyə, bu mənləndir. Yox, əməlləri o qədər nurani ola, ta layiq ola, həzrət bu insani qəbul eləyə. Mən ümid edirəm, pərverdigar aləm, bizim hamımıza o qədr müvəffəqiyyət, nailiyyət, inayət eləsin, nuraniyyət, mərhəmət eləsin, bizdə o ləyaqət yaransın,
ki biz imam zamani axtaranlardan və o həzrətin huzurinə çatanlardan və o həzrəti dünyada ziyarət edənlərdən olaq. Mən bu mübarək günü, bu mübarək bayram münasibəti ilə bütün müsəlmanlar, əhl-i beyt sevən insanları, imam-ı zamanın aşıqlarını, o cümlədən bu nurani və gözəl məclisdə iştirak edən möminlər, dostlar, qardaşlarımı təbrik edirəm və Allahdan istirəm öz rəhmətin, bərəkətin belə bir gündə bütün İslami ölkələrə, o cümlədən Azərbaycan ölkəsinə nazil eləsin və bütün müsəlmanların olan problemlərini həll eləsin, o cümlədən Azərbaycanda olan Qarabağ məsələsini İmam-ı Zaman ağanın zuhurindən qabaq möminlərin, müsəlmanların, İmam-ı Zamanın aşıqlarının əli ilə, duası ilə həll eləsin və o münasibət ilə də burada yığışıb bir-birimizi təbrik eləyək. Sizin hamıza can sağlığı, uzun ömür Allahdan diləyirəm və bu məclisin baniləri, müəssislərinə Allahdan əcr, əcr-i cəzil məsələt elirəm. Çox sağ olun və səlamu aleykum və rəhmətullah. Allahümme salli ala Muhammed. Salavat ver Muhammed. Allahümme salli ala Muhammed. Fərşadın da salamətdir, nə salamət? Əhl-i-beyt şairi, Əhl-i-beyt şairinə söz veririk. İmam Zaman ağanın salamətliyi üçün nurani bir salavat hədiyyə edirəm. Bismillahirrahmanirrahim. Ya Rahman, Ya Rahim. Sen, sen güzelim. Beni mecnun edeyen dehrdeyim. Sen, sen güzelim. Yok diyara umidim. Sen kim bilirsen. Raza xan müzahürə, səs səlmə, balacələ. Bu cəhan içirə gözəm, tək də sənin vurgun vayram. Səndən özgə yox ümidim günə, sən sən gözəlim. Məni məcnun eləyən dəhrdən sənsən gözəlim. Yox diyaram dilim, sən ki gözəlim, bu cəhan içirə gözəl təkcən
bu cihan üçre güzel, tekce senin vurgun var. Senden özge yok ümidim, ne sen, sen güzelim. O dinler boyu veslünde sana müntezreyim. Bu ümid ile ki bir gün geleceksen güzelim. Gönül kalbimi kun bağır edeyim. Görüm ahır diliyek yavrem, neler sen güzelim. Aylarla iliye belki bir gün yüzümü görseceksen güzelim. Sana ben gül demirem, tüm gülün ömrüm az olum. Delay, delay, aman. Sana ben gül demirem, tüm gülün ömrü az oluyor. Nedir gül belki de gülden de güzelsen güzelim. Gönlümün süpresini atmaram her bir güzelim. Kavmi eşkimde tuzum hem şekerim sen güzelim. Bakmaram dehrden her bir güzelin suretine. Bakmaram dehride ya her bir güzelin suretine, tüm güzeller güzelinden de güzelsen güzelim, güzelim. Magdamizal nam baran
Mevsim-i Saadet.